Ondan yeni il üçün bir balaca şaxta baba istəyirdim. Şaxta babadan maşın. Şaxta babadan kitablar istəyirdim, hədiyə. Mən şaxta babadan maraqlı nağıl kitablar istəyirdim. Yeni ilə şaxta babadan arzumuz bizdə qəbul olmaqdır. O qədər hədiyə istəmişəm ki, hamısını da istəmirəm da. Çox hədiyəm var, onun görə heç nə istəmirəm. İmtihanlardan yaxşı keçməyim istəyərdim. Kəsirsiz keçməyim istəyərdim. Həm bu qədər. Şaxta baba istəyərdim ki, mənə iPhone versin. Ondan belə hədiyə istəyirəm olsun da. Telefon istəyərdim, iPhone 13 Pro Max. Həm belə Redmi zad işlətməyi bizim həvəsimiz yaxdır. Uşaqları başa salmaq lazımdır ki, iPhone heç nədir, iPhone-la heç nə qazanmayacaqlar. Sağlamlıqlarını itirəcəklər hətta. Şaxta babaya inanmıyorum. Şaxta babadan ben yeni ildə 10 kilo et istəyirəm büyük ihtimalle. Böyle eti çok sevirəm. Şaxta baba eğer real olsaydı, kəsilsin imtihanlar. Ama buna mənəvi olduğu için. Sağlam yaşamaq, böyülənib çoxlu kurmamaq. Yeni üçün ilk olarak Şaxta babadan sağlamlıq istəyirəm əsas odur. Ailə xoşbəxtliyi, ruzi bərəkət. Və insanların mehriban olmasını, insanların bir-birini anlamasını, başa düşməsini, ən böyük arzım bu olar. Allah xalqımızı qorusun, bu yeni ildə firavanlıq olsun, əminamanlıq olsun, müharibə olmasın, hamı bir-biriyle dostcasını yaşasın.